Әмді мүшу Рамазан, Құран үйі болған Рамазанды тұрғатымыз башылдық. Бұ Рамазан білен Құранның мұнасиетіне біраз білешке қыз кепілін түшендірсек әмді. Қандақ өтіш керек бұ Рамазан? Құран білен мұнасиетіміз қандақ бұл үш керек бұ Рамазан? Құран, Рамазан үйі, құрды үсілі башты дегендік, Рамазан үйі, Kur'an eyendi. Burunki alimlarım da Kur'an eyi deb atganda hem de demiş ki Kur'an eyi deb ataydı dese Kur'an'ın cik okulganlık için birinci Kur'an Kerim muş Ramazan ayında Peygamber sallallahu aleyhi ve sellem'e nazil buluşku başladı. Onu dedi Peygamber sallallahu aleyhi ve sellem aşu sahih hadisler deydi. Her Ramazan'da Cibril kilip nazil bulup boğan şu ayetlerini bir kata okudu diken en ahirki ömrüde en vafat olduğu yili iki katım tekrarlandıken, tekrar iki katımı okudu diken. Onun başka Peygamber sallallahu aleyhi ve sellem'in başka vakitten bulamamış Ramazan'da Kur'an'ı cik okuduğalıkı, sahabelerin cik okuduğalıkı ve ülüme alalım. Mezhep alimleri deyimiz, katta alimleri deyimiz, aşılanı mı? Ramazan'da aş hem işini tok tutup, Kur'an'ı okuş, tepekkür kılış. O okuş diye bizden okuduğumuzda hatma okuduğumuzda şar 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 okuyduk. Emez hem de o. Tepekkür kılış aşınından, tesirat iliş. Kur'an'ı okuduğumuzda bu tesirat iliş pek mühim de bu. Bu tesirat amısan Kur'an'da. Adam özgürmeydi de, kanda təsirat aldı o desa, məsələn, öz vaxtıda müşriklər, özününki ədəmlərini La təsməu li həzəl Qur'an vəl qofi ilə alləkim təqlibun deyəndə, silə bu Qur'anını anlayıb qalmanla, əgər anlısan onu təsirdən, silə məqlub bulab gələşinlə mümkün, buddistliğin çın tutuşdu, məqlub bulab qalb, onunla boşab gətişinlə mümkün, anlamanla dəbni mümkün, nimişqa desə, təsirini bilgəlik üçün. Umar ibn-i Xattabının iman etişdiyini başlayıb, nəqon sahabilərinin qısılarını bilməyini, Qur'anı tınşab qalqalıqdın, aşının təsirini iman etqən dəmdə. Biz Qur'anını oxuqa vaxtıda çoxun bizgi təsir qılışı girək bu, təsirini ilişimiz girək. Tədabbur qılıb, mənisini bilişilən bilə, Qur'andan təsirlənsən, Qur'an bizim dilimizin yumuşdudur. İnnəmə l-mü'minunə ləzini izə zikir Allahü və cəlis qulubuhum və izə tuliyyədə aleyhim ayyadu zədətum iman edikdə. Həqiq mü'minlə qanda kişiyi desə, Allah-u Teala'nın ismi zikir qınsa, könülde bir xil bir titrəş, yəni bir qoxuş, yəni qoxuş deyəm, bu da bir nəzə qoxuş əməz, bir xil bir Allah-u Teala'a boğun qatlıq bir hürmət bir nəmə buldu, əyminiş. Onun ikin Qur'an oxusa, Qur'an ayətləri oxusa, imanı küşlün deyək də. Küşlün deyək nə, əylə ki, biz bunda heç kimənə düşənməyi, vang, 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 oku vəsək imanımız küşlənmək deyəm. Mənisi bülüb, təsirat eləyib, Rabbim bana nəmi dəvatıdır o? Təsirətin imanımızı küşünün tıqan gəbdən. Bu, məsələ qə, soğuk kigən, nəmədək elə qə, ödəkdəklə, nəmə yoxmaqandəklə çıxıtqan gəb şü. Qırıq oxub qoğam bilə, yox, bir savab buldan, rəs. Peyğəmbər sallallahu aleyhi və sallam vədə qılqan əmdə. Adəm ki, təsir qılış, adəmlə adəm qılış, əxlaqlıq qılış, macihətdə Qur'an'dın təsirat ilişimiz gərəkdə Tərcümə Qur'anlarımı bilən nurğun təfsirlərimi kəna etləyən şəkildə xalqımız sunuldu inşallah. Hər bir ayətlərini oqa vaxtımızda, əlbəttə onun ləbzini oquş, ayrım bir şərəb əlbəttə müslümanlar, onu oquşunu biliş. Çünki nurğunlar təxə oquşunu bilməkdə qallığa, oquşunu bilməkdə qallığa Rabbim, oquşunu bu mübarək ay cəriyanı da məhəllisidir ki, oquşunu bildi qallığın xalqımızın, meyli çoğun bolsun. Onun yaş mı gerek emez ki normalde, kançı qeyrib gətkən bolsun mu? Bu mübarək ayda müşahid xalqımızın çağırı qılımız xalqımızga. Müşu ay çıxıb gitib boğu üçün mən Rabbimdən kalamını, bu sözlərini yüzü ki qarab durub bir vasitə uqalaydıqan bulay. Və onun bilən birgə, bana bu sözlərdə Rabbim nəmi dəvatıdır, kündə namaz uqatqan sözlərimdə Rabbim bana nəmilərini xitab qılvatıdır deyib, onun mənisini düşünüb, Oquşqa Rabbim nəsib qılsın, deyilə idi.